Bizi öldüren içkiler, çipsler. Ağır pilənmələrə səbəb olur. Əqli inkişafın qarşısını alır. Sümük ərməsinə gətirib çıxardır. Əslində onların tərkibində nə var? Ciyər tamamilə pişmiş vəziyyətdə. Dadlandırıcılar əlavə qeyd edirlər, ləzzətli olur. Çox da şey poruları təmizləyir. Öldürücü maddələrin gizli adları. Paketlənmiş qidaların tərkibində sodium var. Bu şəkildə asıllıq yaradır. Dişlərin tez çürüməsinə kariyesə səbəb olan bir vasitələrdir. İndi uşaqlarda boy qısalığı artıbdır. Elin sözündə. Saat 13:40. Haradadır burada həkimin səmimiliyi ki, mən insanları sağlam görmək istəyirəm. Sponsorlar: Minbərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.